فَاسْأَلُوا أَهْلَ الذِّكْرِ إِن كُنتُمْ لَا تَعْلَمُونَ. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين ومن تبعهم بإحسان إلى يوم الدين. أما بعد، السلام عليكم ورحمة الله وبركاته. الله تعالى buyurur ki: يا أيها الذين آمنوا، أي إيمان edenler، استعينوا بالصبر والصلاة، Allah'tan sabir ve namaz ile Allah'tan yardım isteyin. اِنَّ اللّٰهَ مَعَ السَّابِرِينَ. Çünkü Allah Azze ve Celle şüphesiz ki sabredenlerle beraberdir. Allah'ın yardımı sabredenlerle beraberdir. وَلَا تَقُولُوا لِمَنْ يُقْتَلُ ف۪ي سَب۪يلِ اللّٰهِ اَمْوَاتٍ. Allah için Allah yolunda şehit olanlara ölü demeyin. بَلْ اَحْيَاءُ وَلَاكِنْ لَا تَشْعُرُونَ. Eksine onlar, elbette ki onlar diridirler ancak siz onu hissetmişsiniz. Allah Azze ve Celle müminlere hitap edir, kullarına hitap edir, özüne iman edenlere hitap edir. Ki, ey iman edenler, ey Rablerine secde edenler, Rablerine tevekkül edenler, Rablerinin yardımını umanlar, Allah'tan yardım isteyerken birincisi üsyanla değil, sabir ile ve bunun da yanında namaz ile Allah'tan yardım isteyin. Sabir ve namaz ile. Ve sadece sabir etmek bas etmir. Ve aynı şekilde hareket, yani namaz. Namaz Allah'a olan itaatin başında gelir. Yani ibadetlerin direğidir namaz. Ve bununla beraber başka olan ibadetler. Ki Allah'tan bunu edin ve Allah'tan yardım isteyin. Allah'ın yardımı gelesidir. Çünkü niye? Allah üsyan etmeyip de sabreden kullarıyla beraberdir. Üsyan etmeyip de sabreden kullarla beraberdir. O zaman sabir ve Allah'a itaat Allah'ın yardımını seçir. Ama üsyan ve sabirsizlik Allah'ın gazabını ve belasını seçir. Ki Allah Resulü buyurur ki: "Aceben lil mu'mini." Müminin halı ne garibedir. "La yaqdillahu lahu qadan illa kana khayran lahu." Allah Azze ve Celle ona her hansı bir takdir ettiği zaman o onun hayrına olur. "İn asabathu sarrahu fe şekara kana khayran lahu." Allah'ın ona bir nimeti isabet ettiği zaman Allah'a şükreder, bu onun için hayırlı olur. Allah'ın ona nimet vermesi. وَاِنْ اَصَابَتْهُ دَرَّاءُ فَصَبَرَ كَانَ خَيْرًا لَهُ. Ve Allah ona bir çetinlik, bir imtihan verir, sabır edir, Allah'a üsyan etmir, o zaman o da onun için hayırlı olur. O zaman müminin bütün halı hayırdı. Müminin bütün halı hayırdı. Eğer şükür ve sabır ederse. Ve Allah'ın Resulü sallallahu aleyhi ve sellem اِذَا حَزَبَهُ اَمْرٌ سَلَّ. Başına bir musibet geldiği zaman hemen namaza yönelirdi. Namaz müminler için büyük bir ihsandı, ikramdı. Ve sabırı iki kısma ayırırız. Bir, haramların ve günahların terkine sabretmek. İkincisi, ibadetlere ve Allah'a itaat üzerine sabretmek. Bir haramdan seçinmek için sabredirsen, hususun indi hal-hazırda yay gelir mesela. Günahlar katlanırsa katlanır, insanlar soyunur, Allah'a baş kaldırırlar, üsyan edirler. Mümin için günahlar ise yaşamak çetindir. Allah'a üsyan olan yerlerde yaşamak çetindir. Bu mevzuda nefsi, şeytan ona vesvese verir ama bu haramdır. Allah bunu buna kadar kıldığından dolayı bu şeylere iltifatını kaldırıp bakmır, yakınlaşmır ve buna sabredir. Ve aynı şekilde Allah'a itaat etmek de sabır isteyir. Allah bundan sana seçilmeyi emredir. Sen Allah'a itaat ettin, seçindin, sabrettin. Allah sabah vakti, yuhunun şirin vaktinde namaza kalkmağı sana emredirdi. Ve sen de Allah'a itaat edirsen, bu bir gün değil, beş gün değil, üç gün değil, ömrün boyunca bunu edirsen ve buna sabredirsen. Ve ikincisinin sevabı birincisinden daha çoktur. Yani itaatin üzerine sabrelemek, günahtan seçinmeye sabrelemekten daha çoktur. İkisinin de ecri var ama itaatinki daha çoktur. Ve Abdurrahman ibn Zeyd ibn Eslem rahimahullah der ki: "Es-sabru fi babeyni." Sabır değil, iki babda olar. "Es-sabr lillahi bima ahabba ve in thaqala ala al-anfusi wal-abdan." Allah'ın sevdiği şey üzerine sabretmek. Allah kulunun oruç tutmağını, namaz kılmağını, sadaka vermeyini, başka başka itaatlerini, haramdan seçinmeyini sevir. Ve bu şey bedene ağır gelse bile nefis istemir mesela yayın istisinde susuz kalmak, seher yuhunun şirin vakti, kış vakti olsun. Veyahut yayın kısa geceleri vakti olsun. Kalkmağı istemir nefis. Ama Rabbin bunu kalkmağını senden sevir diye, isteyir diye sen buna kalkırsan ve bunun üzerine sabredirsen. Ve ikincisi,
Və səbr illəhi əmmə kərihə. Allahın xoşlanmadığı şey üzərinə səbr etmək. Və ləv ki, nəfsin və həvan bunu istəsə belə. Bəli, Allah səni haramla bərabər olmaqdan, haram işləməkdən, harama baxmaqdan, haramla müamilə eləməkdən xoşlanmır. Və sən də nəfsin bunu istəsə belə, amma yenə sən bundan uzaq dursan. Niyə? Rəbbim bu əməlimdən xoşlanmır deyə. Bax, bu səbirdir. Və Ali ibn Hüseyn Zeynül Abidin rahimehullah deyirlər ki, Allah Azze və Cəllə qiyamət günü bütün insanları topladığı zaman bir nida edən nida edəsidir. Əynə sabirun liyədxulul cənnəti qabləl xisəb. Hanı səbr edənlər dünyada ikən bu saydığımız şeylərə səbr edən ki, cənnətə sorğusuz, hesabsız olaraq girsinlər. Qal və deyir ki, Zeynül Abidin, fəyəqumu unukun minən nəsi. İnsanlardan bir toplum qalxır. فَتَتَلَقَّهُمُ الْمَلَائِكَةِ Mələklər onları qarşılır, fəyəqulun və onlara deyirlər ki, mələklər, İlə eynə ya bəni Ədəm, hara gedirsiniz ey adam evlatları? Fəyəqulun iləl cənnə, biz cənnətə gedirik. Fəyəqulun, mələklər soruşur onlardan, qabləl xisəb, hesab olunmadan əvvəl mi gedirsiniz cənnətə? Qalu naam, onlar deyərlər ki, bəli. Qalu və mən əntum, mələklər soruşur onlardan ki, siz kimsiniz? Yəni, hesabsız olaraq cənnətə girirsiniz. Qalu əssabirun, biz dünyada ikən Allaha itaətə və Allaha üsyan etməməyə səbr edən şəxslərik. Qalu nahnus sabirun, biz səbr edənlərik. Qalu və mə kana sabrukum, və mələklər soruşur ki, sizin dünyada səbriniz nəyə idi? Qalu sabarna alə taətilləh, Allaha itaətdə səbr etdik, Allaha itaət etməyə. Və sabarna alə maasiyyətilləhi, hədə təbəffən Allahu, Allaha üsyan etməyə də səbr etdik, ta ki biz ölənə qədər. Qalu əntum kəmə qultum, mələklər deyər ki, bəli, siz dediyiniz kimisiniz? Udxulul cənnətə, fəni'mə əcrül amilin. Girin cənnətə. Əməl edənlərin əcirləri nə gözəldir. Bu, Zeynül Abidin rəhiməhullahın sözünü təsdiq edən Allahın bu ayəsidir ki, İnnəmə yuvəffəs sabirun əcrəhum bi qayri hisəb. Dünyada ikən səbr edənlərin əcirləri hesabsız olaraq verirlər onlara. Onlar hesab olunmadan onların əcirləri verirlər və onları cənnətin tam ortasına qoyar. Səbrin mükafatı budur. Və bu gün də səbr edən qardaşlarımız Allah onların əcərini verəsidir. Həm Allahın onlara verdiyi imtihana, həm çətinliyə, həm sıxıntıya, fəqirliyə, başqa-başqa şeylərə ibadət üzərinə səbr eləyirsə, onun səbrinin qarşılıqsız qalacağını zənn eləməsin. Səbr edənlərin axirətə girişi, cənnətə girişi hesabsız olasıdır. Və bu, böyük bir əcirdir. Böyük bir əcirdir. Allah təala buyurur. وَلَا تَقُولُوا لِمَنْ يُقْتَلُ فِي سَبِيلِ اللَّهِ أَمْوَاتٍ بَلْ أَحْيَاءُ وَلَكِنْ لَا تَشْعُرُونَ Siz Allah üçün dünyada ən qiymətli olan şeyləri, canlarını Allahın yolunda verən şəxslərə siz ölü deməyin. Bəl əhyaun, onlar əksinə diridirlər. Vələkin lə təşğurun. Ancaq siz bunu hiss etməzsiniz. Onların həmin o aləmdə onların diri olduğunu, siz bunu hiss etməzsiniz. Allah Azze və Cəllə burada şəhidlərin dərəcələrindən bizə bəhs eləyir. Ki Allah özü şəhidlik dərəcəsini burada tərif eləyir. Və İmam Müslim, Əs-Səhihində rivayət edir ki, Ənə ərvaxəş-şühədə fi həvasil tayrin xudrin təsruh fil cənnətə həyt-ü şəəd. Şəhidlərin ruhları cənnətdə, yaşıl quşların sinələrində, onların dərnişlərindədir. Və onlar hara istəsə, o quşların sinələrində istədikləri yerə gedərlər cənnətdə. Sümə təvvə ilə qanadilə muallaqatın təhtəl arş. Sonra onlar arşın altında asılı olan sıraqların altına gələrlər. Fəttələ aleyhim rabbukə ittilaətən. Və Rəbbin onlardan xəbərdar olar. Fəqalə deyər ki, mədə təbğun, nə istəyirsiniz ey qullarım, hansı ki siz dünyada ikən Allah üçün öz danınızdan keçdiniz. Fəqalə deyərlər ki, ya Rabbənə və əyyü şeyin nəbği, biz nə istəyəcə artıq səndən? Və qad əğtəytənə mə ləm tuhdi əhdən min xalqi, sən bizə yaratdıqlarını heç kəsə vermədiyi nimətləri bizə verdin. Sümmə ədə aleyhim bimithil hədə, sonra ondan təkrar-təkrar onlardan soruşurlar ki, nə istəyirsiniz deyə. Və onlar da görərlər ki, artıq bir şey istəməsək, artıq buradan buraxılmayasıyıq və deyərlər ki, biz yenidən dünyaya döndürülüb, yenidən döyüşüb, yenidən şəhid olmaq istəyirik. Çünki onlar şəhidliyin, Allahın şəhidliyi qarşısında verilən əcri gördülər. Bir daha dünyaya qayıdıb, bir daha döyüşüb, bir daha şəhid olmaq istəyirlər. Və Allah təala buyurar ki, İnni kətəbdu ənnəhum iləyhə lə yürcəun. Mən artıq yazdım ki, onlar bir daha dünyaya döndərilməyəsidirlər. Bu istəyiniz artıq olmayasıdır. İmam Əhməd, İmam Şafiidən, İmam Şafiidə, İmam Məlikdən, o da Zuhridən, o da Abdurrahman ibn Ka'b ibn Məlikdən rivayət olunan hədistə, o da atasından, o da Allahın Rəsulü sallallahu aleyhi ve sellem rivayət edir ki, Nəsəmətül mü'mini ta'irun ta'ləqü fi şəcəlil cənnə. Mü'min öldükdən sonra
ruhu cənnətdə bir quş olaraq cənnət ağaclarında gəzinər, dolanar. Hətta yurgi'ahullah ilə cəsədih yəvmə yəbəəsuhu. Hətta qiyamət günü Allah Azə və Cəllə insanları diridəndə ondan sonra onları, onu cəsədinə göndərər, yenidən o dirilər, Allahın hüzuruna çıxar. O zaman mümin cənnətdə Allahın nimətləri içərisində olasıdır, qəbirdə belə. Ki, Allah səbr edənlərə, müminlərə olan ikramı artıq ruh bədəndən çıxmağa başlayanda Allah onlara ehsan eləyir. Və dünyada səbr etmək, Allahdan yardım istəmək və şəhid olaraq ölmək böyük bir nimətdir. Onsu da bir nəbi müraxtı öləsiyik. Allahdan duamızda, əgər bilsən bizi razı qaldığın yolda şəhid olaraq ölməyi bizlərə ehsan elə. Duasını etmək lazım. Çünki bir gün onsu da bu zan bədəndən çıxasıdır. Ki, Xalid bin Vəlid radiyallahu anh ölərkən bir növ cilələnir ki, ömrünü atın belində, əlində qılınc, cihad meydanlarında keçir, amma öləndə yataqda öldüyür. Və Allah tələ buyurur, وَلَنَبْلُوَنَّكُمْ بِشَيْءٍ مِنَ الْخَوْفِ وَالْجُوعِ وَنَقْسٍ مِنَ الْأَنْوَالِ وَالْأَنْفُسِ وَالثَّمَرَاتِ وَبَشِّرِ الصَّابِرِينَ Allah tələ başta, nədən başladı? فَاسْتَعِينُوا بِالصَّبْرِ وَالصَّلَاةِ اِنَّ اللَّهَ مَعَ الصَّابِرِينَ Allahdan namaz və səbir ilə yardım istəyin. Allah səbir edənlərlə bərabərdir. Və sonra Allah tələ buyurur, وَلَنَبْلُوَنَّكُمْ بِشَيْءٍ مِنَ الْخَوْفِ Biz sizi dünya həyatında mütləq və mütləq imtihan edəsiyik. Nə ilə? بِشَيْءٍ مِنَ الْخَوْفِ Ya biraz qorxu ilə. وَالْجُوعِ Ya biraz fəqirlik ilə. وَنَقْسٍ مِنَ الْأَنْوَالِ وَالْأَنْفُسِ وَالثَّمَرَاتِ Və yaxud mallarınızda biraz əysilmə ilə və yaxud yaxınlarınızın itirilməsi ilə və yaxud əziyyət çəkdiyinizin məhsulların həmkəşi kimi deyil, biraz az gətirməsi ilə imtihan edəsiyik. Və Allahın bu saydıqları hər biri nədir? Allahın müminin imtihanından dolayıdır. Və imtihan da çətin olduğundan dolayı çətin şey də səbr istəyir. Və imtihan da eyni şəkildə səbr istəyir. وَبَشِّرِ الصَّابِرِينَ Ancaq sən səbr edənləri müjdələ. Kimdir onlar, ya Rabbi? أَلَّذِينَ اِذَا أَصَابَتْهُمْ مُصِيبَةٌ قَالُوا اِنَّا لِلَّهِ وَاِنَّا اِلَيْهِ رَاجِعُونَ Hansı ki, onların başına bir müsibət gəldiyi zaman, Allah onları imtihan etdiyi zaman, onlar deyərlər ki, اِنَّا لِلَّهِ وَاِنَّا اِلَيْهِ رَاجِعُونَ Biz Allaha məxsusuq. Bizi yaradan Allahdır. Allah dilədiyi kimi üzərimizdə təsarruf edər və dönüşümüz də onadır. Yenə yenidən onun huzuruna qaydasıyıq. İnna lillahi və inna ileyhi raciun. Da onlar ahvah çəkib, ey Rabbim, mən nə qardım, mən nə iş gördüm, mən hansı günahı işlədim ki, bu müsəbbəti mən başıma verdin. Belə Allah üçün etməzlər. Məni yaradan Allahdır, mən Allaha aidəm. Bu şeyləri də mənə verən Allah idi, Allah istədi deyə aldı. Və mənə düşən sadəcə və sadəcə üsyan deyil də, səbr etməkdir. Və biz dünyada yolçuyuq. Dönüşümüz də Allah Əzizə və Cəlləyədir. Və yolçuluq da çətindir. Və bu dünyada bir yolçu olduğumuzdan dolayı mütləq və mütləq çətinliyimiz olasıdır. Hər kəsin imtihanı fərqlidir. Bəzisini Allah Əzizə və Cəllə fəqirliklə imtihan edər. Bəzisi zəngindir, amma Allah onu xəstəliklə imtihan edir. Başqa-başqa yəni bildiyimiz bu imtihanlar. Bunlar hamısı da Allahın imtihanıdır. Amma bizə düşən nədir? Və bəşşiris sabirin. Səbr edənləri müjdələ. Ki, əllədinə idə əsabətuhum musibətun qalu, inna lillahi və inna iləhi raciun deyərlər. Və Allah tələ buyurur, Ulaikə aleyhim salavatun min Rabbihim və rəhmə. Allah Azze və Cəllə onları tərif edər və onları rəhmətiylə, məğfərətiylə əhatə edər. Və ulaikə humul muhtədun. Və onlar həqiqi sıratul müstəqim üzrə olan insanlardır. Ki, Rəbləri imtihan etdiyi zaman onlar Rəblərinə üsyan etməzlər. Və həmən iç başa deyərlər ki, İnna lillahi və inna ileyhi raciun. Biz Allaha aidik və dönüşümüz də o Allahadır, deyərlər. Və Əbu Sələmə, İmam Əhməd rahimehullah, ta Abdullah ibn Üsamə ibn Had, an Amr ibn Əbi Amr, an Mutalləb deyir ki, ona rivayət edir ki, o da an Ümmü Sələmədən rivayət edir, Ümmü Sələmədən. Ümmü Sələmə deyir ki, qal, ətəni Əbu Sələmə yevmən. Yəni, bunun həyat yoldaşıdır. Bir gün mənə gəldi, Allah Rasulunun yanından. Fəqalə dedi ki, لقد سمعت من رسول الله صلى الله عليه وسلم قولا سررت به. Mən Allah Rasulundan məni sevindirəcək bir söz eşitdim. Allah Rasul buyurur ki, لا يصيب أحد من المسلمين مصيبة. Müslümanlardan heç bir şəxs olmasın ki, onun başına bir müsibət gələr. فيسترجع عند مصيبته. Və həmin müsibət başına gəldiyi an bu sözü deyərsə, إنا لله وإنا إليه راجعون. Bunun ardından da deyəsə ki, Allahım məcurni fi musibəti. وَخْلِفْ لِي خَيْرًا مِنْهَا Ey Rabbim, sən mənim bu musibətimin qarşılığını, əcrini ver səbrimdən dolayı.
və mənə bundan daha xeyirlisini ihsan elə. İllə fu'lə zəlikə bihi. Ancaqdır onun bu etdiyi dua ona qabul olunur. Həqiqətən də Allah onun əlindən çıxanından ona daha xeyirlisini ihsan eləyər. Və Ümmü Sələmə deyir ki, həmin Əbu Sələmənin yoldaşı, bu duanı yoldaşımdan əzbərlədim. Və yoldaşım Əbu Sələmə dünyasını dəyişdiyi zaman mən də İnnə lillahi və inna ileyhi raciun söyləyib bu duanı oxudum. Və sonra düşündüm ki, öz isimlə dedim ki, mənim yoldaşımdan daha xeyirlisini kim olasıdır ki mənə? Çünki yoldaşım çox sevir. Və fikirləşib ki, mənim yoldaşımdan mənə daha xeyirli kim ola bilər? Mən bu duanı oxuyuram amma. Və davam edir ki, sonra deyir, mənim iddətim bitdi. İnsanın yoldaşı öldükdən sonra həyat yoldaşı bu qadına aiddir. Yəni. Nə qədər gözləyir iddət zamanı? 4 ay, 10 gün. 4 ay, 10 gün gözləyir. Bəli, iddətim bitdi deyir. Və mən bir dəri tabaqlayırdım, yəni aşılayırdım da hansı bir dərini. Bəli. Və Rasulullah s.a.v. gəlmək üçün icazə istədi. Və mən də əlimi yudum və ona icazə verdim. Və oturması üçün ona içərisində xurma budaqları olan bir döhətçə verdim ki, otursun. Və Rasulullah da onun üzərində oturdu. Və mənə nişanlanma təklif elədi. Və Rasulullah sözünü bitdikdən sonra dedim ki, ey Allahın Rasulü, o demək deyil ki, sən mənə təklif edirsənsə, mənim sənə qarşı bir istəyim, bir rəqbətim yoxdur. Əksinə var. Ancaq deyil, mən çox şiddətli şəkildə qısqanc olan bir qadınam. Qorxuram ki, bu qısqanclığından dolayı hər hansı bir Allahı qəzəbləndirən bir əməl edəm və bundan dolayı da Allah mənə əzab edər. Və mən deyir, artıq yaşlanmış bir az yaşımdan, artıq yaşım keçmiş bir qadınam. Və mənim eyni şəkildə ailəm var yəni. Və Rasulullah dedi ki, Əmma mə zəkərti minəl qayrəti fəsəvfə yudhibullahu əzzə və cəllə ənkə. Ancaq sənə az əvvəl dediyin həmin qısqanclıq, Allah əzzə və cəllə onu səndən aparasıdır. Və ancaq dediyin ki, mən yaşlanmışam və eyni şəkildə mənim də artıq yaşlanmışam. Və amma dediyin ki, mənim ailəm var, fə innəmə iyyəlükə iyyəli. Sən bil ki, sənin ailən eyni şəkildə mənim ailəmdir. Yəni, mən sənin ailənə öz ailəmdən seçməyəsiyim. Və o da deyir ki, artıq bəli, mən Rasulullahın bu təklifini qəbul etdim və Allah Rasuluna evləndim. Və evləndikdən sonra Ümmü Sələmə deyir ki, Əbdələni illəhu bi əbi sələmə xayrən minhu Rasulullah sallallahu aleyhi və səlləm. Rasulullahın dediyi duanı etdim. İnnə lillahi və innə ileyhi raciun. Və Allah Azə və Cəllə bundan sonra Əbu Sələmədən daha xeyirlisini mənə ihsan elədi. O da kainatın əfəndisi, aləm-i rəhmət olaraq və şəriyyətin ən xeyirlisi olan Rasulullah sallallahu aleyhi və Allah ona ihsan elədi. Əsas şahidimizdəndir bu son olan ki, səbr edir və bu duanı oxuyarsa Allah ona əlindən, alınından daha xeyirlisini ihsan eləyər buyur Rasulullah sallallahu aleyhi və səlləm. Yəni, İmam Əhməd rahiməhullah, Yahya ibn İshaq Səyləbicidən ta ondan gələn sənət ilə an Əbi Sinəndən rivayət eləyir. Əbu Sinən deyir ki, dəfəntu ibnənli, oğlumu bastırdım deyir. Fə inni ləfil qabri izə uxudə biyədəyə Əbu Talha. Mən hələ qəbrin başındaydım. Əbu Talha deyir, yəni Əbu Talha, yəni xuvaləni. Mənim əlimdən tutdu, sözü evlad, imtihanı böyük imtihandır. Bir evladın olmamağı bir imtihandır, bir də olduqdan sonra Allah ona o ləzzət sənə daddıqdan sonra onu sənin imtihan olaraq əlindən almağı bundan daha ağır bir imtihandır. Bunda evladı dünyasını dəyişir. Və mənə dedi ki, və məni oradan çıxartdı, yəni qəbirdən, yəni da qəbirin başından. Dedi ki, ələ ubəşşiruka deyir, mən səni müjdələməyimmi? Əbu Talha deyir. Qultu bələ, dedi ki, əlbəttə müjdələ. Çünki mən bu anda təsəlliyə ən çox ehtiyac olan insanam. Fə dedi ki, həddətəni Dəhhak ibn Abdurrahman ibn Arzab, ənəbi Musa, qal, ki, Abdurrahman ibn Arzab, Əbu Musa'dan deyir, mənə rivayət elədi ki, qalə Rasulullah sallallahu aleyhi ve sellem, Allah nasıl belə buyurdu? Qalə Allahu, Allah Azze ve Celle buyurdu ki, Yə mələkəl məvti, ey ölüm mələyi, qabəttə vələdə abdi, qulumun evladını mı əlindən aldın? Yəni, onun qulumun evladının zannını mı aldın? Qabəttə qurrata aynihi və thəmərata füədihi, qulumun gözünün işığını, qəlbinin meyvəsini mi əlindən aldın? Zannını aldın yəni. Qalə nəam, mələkül məvti deyər ki, bəli. Qal, Allah təala soruşar, bildiyi halda yəni soruşar. Fəmə qalə, və bu musibət onun başına gəldiyi zaman, qulumun başına gəldiyində, o nə söylədi? Qalə, həmidəkə və sərcə, əlhamdülilləh dedi və innə lilləhi və innə iləyhi raciun söylədi. Allah təala buyurar ki, İbnu ləhu beytən fil cənnəti və səmmuhu beytəl hamd. O qulum üçün cənnətdə bir köç, bir beyt bina edin və onun da adını beytəl hamd. Həmd evi qoyun, həmin evin adını da. Çünki qul Allaha həmd elədi bu müsibətindən dolayı. Bəli, bu hədisdə zəiflik var, ancaq bir neçə hədis bunu Həsən dərəcəsindən çıxardır. Yəni, Həsən li qeyrihi yəni.
daha əvvəlki dərslərdə də bəhs eləmişik, yəni hədislər haqqında mən. Allah Azze və Cəllə bu ayətlər ilə, qulları ilə bərabərdir. Bəli, Allah bizi bu dünyaya göndəribdir, amma bizi tək başına buraxmayıbdır. Bəli, bu dünyada bizə xəbər verir ki, ey qullarım, başınıza müsibətlər gələsidir. Malla, canla, evladla, başqa-başqa şeylərlə gəlməməsi imkansızdır. O insanı göstərin ki, o insanın bir imtihanı olmasın. Bəli, bəlkə filankəsi baxarsınız ki, evi var, maşını var, işi var, evladları var, bir əli yağda, bir əli balda, çöldən elə görərsiniz. Onun da mütləq bir imtihanı vardır. Olsun ki, o həmin adam, yağ, bal, hər şey olmasına baxmayaraq, adam pəhrizdədir. Ancaq soğutma kartuşka, ancaq belə şeylərlə dolanır. Və yaxud malı mülkü olmasına baxmayaraq, bəlkə illərdir evladı olmur. Bu sıxıntısı var. Və yaxud hər şey var, evladı var, ancaq evladı bedasıldır. Bu tərəfdən imtihan olunur. Yəni, o şəxs olmasın ki, imtihanın olmasın. Və sən də əgər işin yoxdursa və yaxud evin yoxdursa, maddi sıxıntın varsa, bir xəstəliyin varsa, nəylərin varsa, sən buna səbr elə. Və bil ki, Allah Azze və Cəllə, sən səbr etsən, Allaha üsyan etməsən və Allahdan namaz və səbr ilə yardım istəsən, o zaman Allah həm bu dünyada sənə yardımın göndərəsidir və ahirətdə də səbrinin qarşılığını, əzrini verəsidir. Və eyni şəkildə bu gün Qəzzədə mümin qardaşlarımız ən çətin imtihanlardan keçirlər. Bütün bu sadiqlərin imtihanlar onlarda var. Evladları əllərindən gedir. Azlıq çəkirlər, qorxu çəkirlər, evləri, nəyləri əllərindən çıxdı, şəhid oldular. Amma bu ayət tamamilə onlara xitab eləyir. Onlar nə üçün imtihandadılar? Yahudilər, kafirlər onlara nə üçün o izdirabı, o çətinliyi yaşadır? Onlar müminlər deyə, la ilahə illallah söyləyirlər deyə, onlar Qudüsə sahiblənmək istəyirlər deyə, onlar Məscid-i Aqsaya sahiblənmək, müsəlmanların ilk qibləsinə sahib çıxmaq, onu qorumaq istədiklərindən dolayı. Və inşallah ki, onlar da eyni şəkildə şəhiddirlər və onların bu imtihanlarından onlar cənnətdə ruziləndirən qullardan olasıdırlar. Və Allah Azze və Cəllə onların bu əməllərini, bu səbirlərini boşuna buraxmır və Allah Azze yenə onlara Allahdan namaz ilə və səbir ilə Allahdan yardım istəməyi istəyir. Və eyni şəkildə bizim üçün də həm onlara, həm başqa-başqa yerlərdə, Şərqi Türkistanda, Hindistanda, başqa yerlərdə yenə müsəlmanlar əziyyət çəkir. Nə edək deməyək, nə inəyə bilərik, çarəmiz yoxdur deməyək. Ən azından özəl dəstəmaz alaq, iki rəşət namaz qılaq, Rəbbimizə onları sonra Allahdan yardım istəyək. Çünki Allah bizə tövsiyə eləyir, əmr eləyir ki, Allahdan yardımı namaz və səbir ilə istəyin. Allah Azəcə bizləri də bu dünyadan, imtihanlarından anlaq şəkildə çıxmağı bizlərə ihsan eləsin. Əmirlərinə, itaətinə səbr edənlərdən, günahlarından çəkinmək üzrə səbr edən qullarından eləsin. Və Allaha üsyan eləməkdən Allah bizi mühafizə eləsin. Necə ki, Allah Azəcə Cəllə ahirətdə səbr edənləri sorğusuz olaraq cənnətə qoyursa, bizləri də eyni şəkildə və xüsusi olaraq çətinlikdə olan qardaşlarımızı səbirlərindən dolayı onları da Sorğusuz olan cənnəti onlara ihsan eləsin. Və axir dəvən, elhamdülillahi rəbbil aləmin. Subhanallah və bihamdihi, subhanakallah və bihamdik. Nəşhədu an la ilahə illə əntə nəstəğfiruka və nətubu iləyik.